2019-cu ilin dekabr ayında koronavirus Çinin Wuhan şəhərində dəniz məhsulları və canlı heyvan satan bir bazarda çalışan və buraya alışverişə gələnlər arasında pnevmoniya ilə bir çox insanın görülməsi diqqət çəkdi. Bu sətəcəmədən təsirlənən insanlarda əvvəllər görülməyən bir virus olduğu və bu virusun bir koronavirus olduğu anlaşıldı. İndi ana qədər 63 milyona yaxın insanın virusa yoluxduğu və 1 milyan yarım insanın həyatını itirdiyi məlum olub. Əslində virusun bu bazarda ortaya çıxması çox təənnənılmazdır. Ağlasılmaz onlar hamısı bu bazarda satılır. Bir neçə misal üçün bazarda qəssablarda toyu, qoyun, donuz, dovşan, it, tülkü, zeyran, kimsə, desamender balığı, ilan, tovus quşu, dəvə quşu, chirpi, qunduz, yarasa, koala, eşək kimi 112 müxtəlif növ ət var. Çin yemək mədəniyyətinə gəldikdə isə, masa xarici 4 ayağı olan hər şeyi, gəmlər istisna olmaqla özün hər şeyi, təyirlərdən başqa uçan hər şeyi yemək düşüncəsi var. Buna görə də sivilizasiya tarixindəki bir çox epidemiya xəstəliyinin Asiyadan və xüsusən də Çindən qaynaqlanması təsadüf deyil. Həm də Çinlər nə qədər amansız və qəddar olduqlarını deməyə ehtiyac yoxdur. Müslüman qardaşlarımıza etdikləri qəddarlığı düşündükdə isə, Çinin bu vəziyyətinə görə üzüldüyümü deyə bilmərəm. Çünki Allah edilən hər şeyi görür və Allahın cəzası şiddətli olacaqdır. Gəlin Quranda bu mövzuda nə yazıldığını görək. Maide surəsi üçüncə ayə. Ölü heyvan, qan, donuz əti, Allahdan başqasının adı ilə kəsilmiş, oğulmuş, vurulmuş, yıxılaraq ölmüş, başqa bir heyvanın boynuzu ilə vurulub gəbərmiş, vəhişə heyvanlar tərəfindən parçalanıb yeyilmiş, canı çıxmamış kəsdiyini heyvanlar müstəsnadır. İçinə qoyulmuş daşlar üzərində kəsilmiş heyvanlar və fal oxları ilə pay bölmək sizə haram edildi. Bunlar günahdır. Bu gün kafirlər dininizdən onu məhvədə bilmədikləri üçün əllərini üzdülər. Onlardan qorxmayın, məndən qorxun. Bu gün dininizi sizin üçün kamil etdim. Sizə olan nemətimi, məkkənin fətkidir, İslamın mövqeyinin möhkəmlənməsi, cəhiliyyət dövrünün bir sıra zərərli adətlərinin aradan qaldırılması və iləxir tamamladım. Və sizin üçün din olaraq İslamı seçib bəyəndim. Kim aclıq üzündən naçar qalarsa, fətilliyə düşərsə, günaha meyl etmək niyyətində olmayaraq zəruri ehtiyacını ödəyəcək qədər bu xaramətlərdən yeyə bilər. Diqqətən, Allah bağışlayandır, rəhmdandır. Maide surəsi 88-ci ayə. Allahın sizə verdiyi rozidən halal və təmiz olanı yeyin. İnandığınız Allahdan qorx. Qurandakı qidə ilə əlaqədə -əl izahların ortaq nöqtəsi çirkli və iyrənc şeylər yeməməyin təmin edilməsidir. Həmçinin zərərli maddələrdən çəkinmək İslamın əsas şərtlərinin bir zərurətidir. Lakin müşriklər yeyiləsi haram elan olunan bütün ətləri yeyirdilər və müsəlmanların bir gün İslamı tərk edib onların dininə dönəcəklərinə ümid edirdilər. Bu məsələyə necə yanaşırsınız? Yanaşım: Çin xalqı qeyri-insani, qaddar və acımsız bir yoldadır. Əslində bu Fironun davasına o qədər bənzəyir ki, insan həqiqətən təəccüblənir. Fironun davası məsələsini isə biz Quranda olan surələr vasitəsilə izah edəcəyik. Fironun adamları Musa'ya dedilər: "Sən bizi ovsunmaq üçün nə möcüzə gətirsən də, yenə sənə iman gətirən deyilik. Biz ayrı-ayrı möcüzələr üzrə onlara tufan, əkinlərinə çəyək və həşərat, evlərinə yeməklərinə qurbağa və çeşmələrinə kəhrizlərininə qan göndərdik. Onlar yenə də iman gətirməyə özlərini çalışdırmayıb kafir bir tayfə oldular. Onlara əzab gəldişlə dedilər: Ya Musa, Allahın sənin dualarını qəbul etmək və peyğəmbərlik vermək barəsində səninlə olan əhdə hörmətinə, bizim üçün Rəbbinə dua et. Əgər bu azabı bizdən götürsə, biz hökman sənin yiman gətirəcək və İsrail oğullarını səninlə birlikdə istədikləri yerə göndərəcəyik. Cinlərin vəziyyətinin eyni olacağına şüphe etmirəm. Heyvanlara işgəncə verəcək, hər şeyi yeyəcək və müsəlmanlara zülm etməyə davam edəcəklər. Bəqərə surəsi 284-cü ayə. Göylərdə və yerdə nə varsa, hamısı Allah'a məxsusdur. Sizin ürəyinizdə olanı zahirə çıxarsanız da, çıxarmasanız da Allah ona müvafiq sizinlə haqq-qesab çəkir. Allah istədiyini bağışlar, istədiyinə də əzab verir. Allah hər şeyə qadirdir. Və videonun sonuna gəldik dostlar. Kanalımıza dəstək olmaq üçün videonu bəyənməyi və abunə olmağı unutmayın. Başqa bir videoda görüşməkləyəm. Hələlik.